Sələm yiyənlər qiyamət günü qəbirlərindən ancaq şeytan toxunmuş kimi qalxarlar. Bunların belə olmaları alışverişlə sələm kimi bir şeydir dedikləri üzündəndir. Halbuki Allah alışverişi halal, sələm almağı isə haram etmişdir. İndi hər kəs Rəbbi tərəfindən gələn nəsihəti qəbul etməklə bu işə son qoyarsa, keçmişdə aldığı sələmlər onundur, ona bağışlanar. Onun işi Allaha aiddir. Amma yenidən sələmçiliyə qayıdanlar cəhənnəmlikdirlər və orada həmşəlik qalacaqlar. Ey iman gətirənlər! Sələmi qat-qat artırıb yemeyin. Allahdan qorxun ki, bəlkə nicat tapasınız. Allah sələmi, sələmlə qazanılan malın bərəkətini məhv edər, sədəqələri isə artırar. Allah kafiri, günahkarı sevməz. Ey möminlər, əgər doğrudan da iman gətirmişsinizsə, Allahdan qorxub, sələmdən qalan məbləqdən vaz keçin, onu borclulardan almayın. Və qadağan olunmasına baxmayaraq, sələm aldıqlarından, haqsız yerə xalqın malını yediklərindən dolayı, halal olanı onlara haram buyurduq. Biz onlardan olan kafirlər üçün şiddətli bir əzab hazırlamışıq. Sərvətinizin xalqın mal dövləti hesabına artması üçün sələmlə verdiyiniz malın Allah yanında heç bir bərəkət olmaz. Allah rizasını diləyərək verdiyiniz zəkat isə belə deyildir. Bunu edənlər mükafatlarını və mallarını qat-qat artıranlardır.